Oktyabrın 20-si Azərbaycanda energetiklər günüdür. Bugün münasibəti ilə Sumqayıt Regional Enerji Təhsisatı və Satışı İdarəsinə əməkdaşları Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət edib, əziz xatirəsinə ehtiramlarını bildiriblər. Qeyd edək ki, 20 ildir ki, Azərbaycan energetikləri öz peşə bayramlarını iftiharla qeyd edir. Energetiklər günü ölkəmizin həyatında xüsusi əhəmiyyət kəsb edən əlamətdar hadisə ilə bağlıdır. 43 il əvvəl, 1981-ci il oktyabrın 20-sində Azərbaycan İstilik Elektrik Stansiyasının birinci enerji bloku Ulu Öndər Heydər Əliyevin təşəbbüsü və bilavasitə rəhbərliyi ilə istifadəyə verilib. Bununla da Azərbaycan elektroenergetikasının inkişafında yeni mərhələnin əsası qoyulub. Prezident İlham Əliyevin 2004-cü il 13 oktyabr tarixli sərəncamı ilə həmin tarixin ölkəmizdə energetiklər günü kimi təsis edilməsi, milli elektroenergetika səylnaməmizin daha bir parlaq səhifəsi, ölkə rəhbərliyinin bu sahədə çalışan insanların fədakar əməyinə verdiyi böyük dəyərin ifadəsidir. Daha sonra tədbir İştirakçılar Heydər Əliyev mərkəzi ilə tanış olublar. Mərkəz haqqında iştirakçılara ətraflı məlumat verilib. Diqqətə çatdıraq ki, ümummilli lider Heydər Əliyev Azərbaycana rəhbərlik etdiyi bütün dövrlərdə respublikamızın energetika kompleksinin, o cümlədən elektrik enerji sisteminin inkişafına xüsusi diqqət yetirib. Bu sahədə misilsiz işlər görüb. Ulu öndərin müəyyənləşdirdiyi və hazırda prezident İlham Əliyev tərəfindən uğurla həyata keçirilən sosial-iqtisadi islahatlar Azərbaycanın güclənməsinə və qüdrətlənməsinə yönəlib. Dövlətimizin başçısının təşəbbüsü və rəhbərliyi ilə iqtisadiyyatın bütün sahələri, o cümlədən elektroenergetika üzrə də mükəmməl proqramlar qəbul edilərək reallaşdırılıb. Tədbirdə çıxış edən Sumqayıt Şəhər İcra Hakimiyyəti başçısının müavini Fərid Ələkbərov, Sumqayıt Regional Enerji Təhsisatı və Satışı İdarəsinin rəisi Həbib Əzizov, Sumqayıt Yüksək Gərginlikli Elektrik Şəbəkəsi MMC-nin direktoru Xəndan Əhmədov, Sumqayıt Regional Enerji Təhsisatı və Satışı İdarəsinin müştəri xidmətlər bölməsinin baş mütəxəssisi Əyyar Qasımov bildiriblər ki, Azərbaycan dünya miqyasında nadir ölkələrdəndir ki, öz potensialı hesabına enerji təhlükəsizliyinin təminatına 100% nail ola bilib. Bildirilib ki, vətən müharibəsi zamanı düşmən tapdağından azad olunan torpaqlar bugün elektrik enerjisi ilə təmin edilir. Şəmistan Fikrətli Elbrus İsmailov bugün informasiya proqramı üçün.